Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xoş gördük hər birinizi. Yenidən dünya gündəmində ən maraqlı xəbərlərlə qarşınızdayıq. Mən də hər kəsi salamlayıram, xoş gördük deyirəm və keçid alıram xəbərlərimizə. Montenegro'da omikronun alt variantı olan kraken aşkar olunub. Yeni variantı ilə bağlı Montenegro Xalq Sağlamlığı İnstitutundan açıqlama verilib. Bildirilib ki, Montenegro krakenin müşahidə olduğu ölkələr arasına daxil olub. Bu səbəbdən vətəndaşlarımızı peyvənd vurulmağa çağırırıq. Ölkədə ilk kraken hadisəsinin aşkar edildiyinə diqqət çəkilən açıqlamada virusa yoluxan bir nəfərin yaxından izlənildiyi bildirilib. Qeyd edək ki, Birləşmiş Ştatlarda sürətlə yayılan krakenin İngiltərə, Danimarka, Fransa, Avstriya, Almanya, İtaliya, İspanya, İsveç, Belçika, Çexiya, Portuqaliya və İslandiyada da aşkar olunub. Avropa xəstəliklərinin qarşısının alınması və Nəzarət Mərkəzi yanvarın 13-də omikronun kraken adlanan XBB 1.5 subvariantının risk səviyyəsinin az olduğunu bildirib. Təşəkkür edirəm Aynur, növbəti xəbərimizə keçid alırıq. Ötən il Ermənistanda narkotik vasitələrin qanunsuz ticarəti 2021-ci illə müqayisədə 77% artıb. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyanın iştirakı ilə polisin fəaliyyəti haqqında illik hesabatın müzakirəsində bildirilib. Həmçinin qeyd olunub ki, ötən il ölkədə narkotik vasitələrin internet vasitəsilə qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə ixtisaslaşmış bölmə yaradılıb. Növbəti xəbərimizlə davam edirik. Konqo Demokratik Respublikasının şimal-şərqində 49 cəsədin olduğu kütləvi məzarlıqlar tapılıb. Birləşmiş Millətlər Təşkilatı Baş Katibinin müavini Fərhan Haq Nyu-Yorkda verdiyi açıqlamada üsyançıların ötən həftə sonu etdikləri hücumlarından sonra ölkənin şimal-şərqində 49 cəsədin olduğu kütləvi məzarlıqların aşkar edildiyini bildirib. Məzarlar Bunya şəhərinin İturi qəsəbəsinin iki kəndində ortaya çıxıb. Niyamamba kəndindəki kütləvi məzarlıqda 6 uşaq olmaqla 42, Mubogi kəndində isə 7 cəsəd tapılıb. Sülh məramlı ordu əsgərləri Konqonun inkişafı üçün Alyans üsyançılarının həftə sonu mülki şəxslərə qarşı hücuma keçdiyi barədə aldıqları məlumat üzrə axtarışa başlayıblar və dəhşətli kütləvi məzarlıqlar tapıblar. Yerli hakimiyyət orqanları isə üsyançıların kəndlərə hücumları zamanı çoxlu qadının da qaçırıldığını bildirib. BMT-nin bəyanatına görə dekabr ayından bəri Konqo Demokratik Respublikasında Kadeko və digər silahlı üsyançı qruplar tərəfindən ən azı 195 nəfər öldürülüb. Xəbərlərimiz davam edir, dəyərli izləyicilər. Rusiyanın Zavaykal diyarında qeyri-qanuni səfərbərlikdən sonra evlərinə qaytarılan çox uşaqlı atalar yenidən Ukraynaya müharibəyə göndərilir. Bu ilin yanvarın 13-də Rusiya Dövlət Dumasının Ailə, Qadın və Uşaq Komitəsinin sədri Nina Ostanina Ukrayna ilə müharibəyə səfərbərlik zamanı 3 uşaqlı atalara verilən möhlətin ləğv olunduğunu xəbər etmişdi. Hakim Rusiya Partiyasının liderlərindən biri Andrey Turçak isə onun bu söylədiklərinin doğru olmadığını deyib, Rusiyada daha bir problem orduda vuruşan keçmiş məhkumlarla, daha doğrusu savaşda həlak olan dustaqların yaxınları ilə bağlı yaşanır. Belə ki, müharibədə həlak olanların yaxınlarına dövlət heç bir dəstək göstərmir. Buna görə də insanlar etiraz edirlər. Aha, növbəti xəbərimizlə davam edirik. Böyük Britaniyanın baş naziri Rişi Sunakın avtomobildə təhlükəsizlik kəmərini taxmaması mübahisələrə səbəb olub. Baş nazirin rəsmi sosial media hesabında yayımlanan videoda onun maşınını polislər müşayiət etdiyi görülüb. Ölkənin müxalif partiyaları bu videonu müzakirəyə çıxarıblar. Onlar bildiriblər ki, baş nazir o qədər hərbi hava qüvvələrinə məxsus təyyarələrdə səyahət etməyə öyrəşib ki, avtomobildə olan qaydaları bilmir. Baş nazirliyin sözçü Rişi Sunakın səhvini anladığını və hər kəsin təhlükəsizlik kəmərindən istifadə etməli olduğunu anladığını, qaydalar pozduğuna görə üzr istədiyini bildirib. Qeyd edək ki, Böyük Britaniyada yaşı 14-dən yuxarı olan sərnişinlər təhlükəsizlik kəmərindən istifadəyə görə qanunla məsuliyyət daşıyırlar. Yaşı 14-dən az olanlar üçün isə təhlükəsizlik kəməri taxmaq sürücünün borcudur. Təhlükəsizlik kəməri taxmayanlar üçün isə 500 funt sterlinqə qədər cərimə tətbiq edilir. Təşəkkür edirəm Aynur xəbərin üçün. Növbəti xəbərimizə keçid alırıq. Peyvəndlər insanlarda və ya heyvanlarda xəstəliyə səbəb olan bakteriya, virus və ya bəzi mikroblar tərəfindən ifraz olunan toksinləri zərərsizləşdirmək və sağlam insanlara vermək üçün hazırlanmış bioloji məhsullardır. Mütəxəssislər deyirlər ki, vücudumuz peyvənd olunduğu zaman mikrobla qarşılaşarsa, immunitet sistemi aktivləşir və antikor dediyimiz orqanizmi qoruyan maddələr istehsal edir. Antikorlar mikrobları yox edərək xəstəliyin inkişafının qarşısını alır.
Alimlərin sözlərinə görə uşaqları peyvəndlə xəstəliklərdən qorumaq, bu xəstəliklərin səbəb ola biləcəyi əlillik və ölümün qarşısını almaq mümkündür. Davam edirik növbəti xəbərimizlə Ukrayna əsgərinin bədənindən partlamamış qumbara cərrahların müdaxiləsi ilə uğurla çıxarılıb. Bu barədə xarici kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, Ukrayna Müdafiə Nazirinin müavini Hanna Maler sosial media hesabında cərrahın və rentgenin fotosunu açıqlamaları ilə paylaşıb. O bildirib ki, həkimlər əsgərin bədənindən partlamamış qumbaranı çıxarmaq üçün əməliyyat keçirib və əməliyyatda iki istehkamçı iştirak edib. Nazir qeyd edib ki, cərrahi müdaxilə uğurlu keçib və yaralı əsgər artıq sağalma prosesindədir. Qumbaranın əsgərin sinəsinə nə vaxt və necə düşdüyü isə dəqiq bilinmir. Hər halda ki, çox uğurlu bir əməliyyatdır. Həkimlər bunun öhdəsindən, bu çətin işin öhdəsindən belə deyək də, məsuliyyətlə gələ biliblər. Xəbərlərimiz isə davam edir. Hindistanda qadın güləşçiləri Federasiya Prezidentini və bəzi məşqçiləri cinsi qısnamada ittiham edərək oturaq aksiya keçiriblər. Ülkənin əsas qadın güləşçiləri başda olmaqla təxminən 200 nəfər güləşçi qadın paytaxt Dehlidə parlament binası qarşısında aksiya keçirib. Nümayişçilər Hindistan Güləş Federasiyasının prezidenti cinsi istismarda ittiham edir və onunla birgə digər məşqçilərin də işdən çıxarılmasını tələb edirlər. Ölkənin yeganə ikiqat dünya çempionu olan Pogat cinsi zorakılığa məruz qalmış 20-yə yaxın qadın güləşçi tanıdığını söyləyib. Federasiya prezidenti isə səsləndirilən ittihamları rədd edib, istintaqa və ya hər hansı qarşı durmaya hazır olduğunu deyib. Onun sözlərinə görə bir qadın belə təcavüz faktını sübut edə bilsə, cəzasını çəkməyə hazırdır. Qeyd edək ki, Hindistan Olimpiya Komitəsinin prezidenti ədalətin bərqərar olması üçün hər tərəfli araşdırma aparılacağını vəd edir. Aha, təşəkkür edirik Günay növbəti xəbərin üçün. Biz sizə tamaşaçılarınızla sağollaşırıq. Yenidən görüşmə ümidi ilə salamat qalın, özünüzü qoruyun. Hələlik.